başqa seçimi qalmayıb. Laçın yolunu dedilər yox, mütləq yüklər Laçın yolundan daşınmalıdır. Yüklər Ermənistan gətirdi, yükləri yığdı sərhəddə. 2 həftədən çox da orada ilişib qaldı. Düşünürlər ki, bir neçə gün sonra yüklər gələn Azərbaycana elə bir təzyiq olacaq ki, Azərbaycan Laçın yolunu açmaq məcburiyyətində qalacaq. Amma Azərbaycan əleyhinə bəzi açıqlamalar çıxmaq şərtində bizə elə böyük təzyiq də olmalı. Düzdür, BMT Təhlükəsizlik Şurasının iclasına çıxartmağa çalışdılar. Orada sadə bir müzakirə oldu, heç bir sənəd də bizə qarşı qəbul olunmadı. Qəbul olunsaydı belə, bizi nəyəsə məcbur etməyəcək. Ona qalsa BMT-də 90-cı illərdə Azərbaycan ərazisinin azad olunması tələbi ilə 4 qətnamə qəbul olunmuşdu və yekdilliklə qəbul olunmuşdu. Heç bir ölkə veto hüququndan istifadə etməmişdi. Nə oldu onun taleyi? Kağız parçası atdılar zibil yeşiyinə. Heç bir qərar da verilmədi. Azərbaycan 30 ildən sonra özü bu qətnamələri yerinə yetirmək məcburiyyətində qaldı. Müharibə yolu ilə torpaqların böyük hissəsini azad etdi. İndi də bu Laçın yolu ilə bağlı. İndi müxtəlif ermənipərəst mərkəzlər, onlara simpatiyası olan hansı qərb rəsmiləri, açıqlamalar verə bilər. Amma bizə böyük bir təzyiq oldu. Biz öz dediyimizin üstündə qalırıq, bizim dediyimiz yoldan yüklər keçilə bilər. Amma elə bilinməsin ki, məsələn, Ağdam Xankəndi deyirik, biz sərbəst oradan da keçə bilər. Biz əvvəlcə baxmalıyıq ki, orada nə yüklər var. Çünki Ermənistan bizim ərazi bütövlüyünü tanımayıb, sərhədlər müəyyənləşməyib, ticarət və gömrük anlaşması yoxdur. O sərhəddən keçəndə biz necə ki bütün sərhəd digər sərhəd məntəqələrində məhsullar keçəndə laboratoriya yoxlamalardan keçir. Bu da keçiriləcək. Ona görə əgər Qarabağın özündə indi bu erməni mətbuatının yazdıqlarına inansaq, amma mən yenə deyirəm biraz şübhəli də yanaşmalıyıq. İnansaq ki onlar belə deyək də geri addım atırlar və Ağdam yolunu məqbul hesab etməyə hazırdılar. O deməkdir ki, bu artıq bu bizim təzyiqimiz nəticə verir. Nəticə verir. Onlar da anladılar ki, Azərbaycana təzyiq nəticə verməyəcək və artıq heç bir böyük bir dövlət də böyük beynəlxalq təşkilat Azərbaycana üzgöz olmaq istəmir və bizim şərtləri qəbul etməyə sanki yaxındır. Amma siz bir önəmli bir məqama toxundunuz ki, bəs Laçın yolunun adını da adlandırırlar. Tək Ağdam yox, Laçın yox. Bu əslində rusların planıdır. Bir müddət öncə də bu plan açıqlanmışdı mətbuatda ki, Lavrovun belə bir təklifi olub ki, hər iki yoldan istifadə edilsin. Həm Ağdam Xankəndi, həm də Laçın. Yəni, bu müzakirə oluna bilər. İndi dünən başqa bir xəbər də yayıldı ki, sanki erməni tərəfi Qarabağın erməni nümayəndələri Bərdədə görüşməyə hazırdırlar. İndi bu xəbərə də biz ehtiyatla yanaşmalıyıq. Çünki 2 dəfə Bakıya dəvət etdi, gəlmədilər. Sonra Yevlax məsələsi ortaya çıxdı. Sanki onlar Yevlağa razıdır. Son anda imtina etdi. Bərdə məsələsində də hələ də şübhələrimiz qalır. Görə Bərdəyə gələcəklərmi? Yəni, amma yenə də anlamalıdırlar ki, bizim şərtləri qəbul etməsələr özlərinin problemlərini dərinləşdirəcəklər. Siz də toxundunuz sərhədi Ermənistana keçən Qarabağ ermənilərinin sayı artıb. Mən onları 3 qrupa bölmüşəm əslində. Qarabağı tərk edən erməni. Birinci qrupa aiddir Rusiya pasportu olan ermənilər ki, başa düşürlər ki, Qarabağda onları normal bir həyat gözləmir, əgər Azərbaycan qanunlarını yaşamaq istəməsə. İkinci qrupa aiddir Ermənistan ordusunun qalıqları ki, Azərbaycan ərazisində bizə qarşı savaşdılar. Amma biz sərhəd keçid məntəqəsi qurandan sonra artıq keçidləri mümkün olmadı. Ola bilsin onlar da hərbi geyimlərini, mülki geyimlərlə dəyişərək artıq Ermənistana keçməyə çalışırlar. Və üçüncü qrup da var ki, Qarabağ ermənilərinin özləri. O ermənilər ki, Azərbaycan qanunlarına yaşamaq istəmirlər. Onu da anlayırlar ki, Azərbaycan qanunlarına yaşamasalar, onların problemləri daha da dərinləşir. Ona görə onlar da tərk edirlər. Biz də şərait yaratmalıyıq ki, bu tip ermənilər, yəni Qarabağa yad ünsürlər və Azərbaycan qanunlarına yaşamaq istəməyən ermənilər, bəli, sürətlə bölgəmizi tərk etsin. Biz qərbdə bəzən bunu yanlış olaraq etnik təmizləmə kimi qələmə verməyə çalışırıq. Bu etnik təmizləmə deyil. Biz nə deyirik? Deyirik, bizim qanunlarla yaşayın. Fransada biri desə ki, mən Fransa qanunlarla yaşamaq istəmirəm. Onu Fransada qoyarlar mı yaşamağa? Çıxararlar ölkədə. Biz də eyni seçimi veririk. İndi təxribatlar da var, Ermənistanın da təxribatları var Azərbaycana qarşı. İkinci Qarabağ müharibəsinin nəticələrini deyəsən tez unutdular, silahlanmağa çalışırlar. İran üzərindən, Hindistandan nəsə, indi Çindən də hərbi əməkdaşlıq barədə müzakirələr başlayıb. Çinin hərbi ataşəsi İrəvanda çox maraqlı bir açıqlama verib ki, bəs Ermənistanın hərbi əməkdaşlığı inkişaf etdirməkdə maraqlıdır. Bu da mənim üçün qəribədir ki, Çin Azərbaycanla da əslində münasibətləri normallaşdırmağa çalışır. Yəni Ermənistan faktiki Rusiyadan silah
sursat alalım. Ben Rusya, Ukrayna batalının içinde de silah sursat onun özüne lazımdır. Başka ölkələrdən silah sursat almağa çalışır. Ama 100 dəfə də müharibə olsa 100-ündə də bizə məğlub olacaq. Qarabağın özünə gəldikdə iki variant var. Ya biz deyənləri eləyəcəklər, Ağdam yolunu da qəbul edəcəklər, bizim qanunları da qəbul edəcəklər. Hətta araya qarabdan güya belə bir fikir də söylüyüb ki, erməni saytının xəbərinə görə. Ki, gələcəkdə biz hətta Azərbaycandan qaz almaq məcburiyyətində qala bilərik. Orası da var ki, həqiqət bundan ibarətdir ki, bir neçə aydan sonra onlar Ermənistandan qaz da ala bilməyəcəklər. Çünki o qaz boru xətti də qanunsuz çəkilib işğal dövründə. O Rusiya qazının Qarabağa ötürülməsi də qanunsuzdur. Yəni, heç bir müqavilə bizlə yoxdur. Əgər Arayik Arutunyan bunu deyibsə, mən biraz şübhəli yanaşıram hələ ki, demək Azərbaycanın tələblərini qəbul etməyə yaxındır. Əgər tələblərimizi qəbul etməsələr, ikinci variant bəli, Qarabağda antiterror əməliyyatının başlamasıdır. Aydındır. Mənim maraqlı gələn həm də bu əvvəl oxuduğum bir sual xəbər idi ki, bu həm də bu Qarabağdan çıxanlar özləri ilə uşaqları da, qadınları da aparırlar. Bu da müharibə ehtimalını yüksəldir deyə xəbərlər var. Hətta mən deputatın açıqlamasını da oxudum, yəni Fazil Mustafa da buna bir rəy bildirmişdi. Bu həm bunun özü, yəni bu faktın özü, niyə indi başa düşdük, separatçılar sizə vurguladınız ki, Rus pasportu ilə olanlar idi və yaxud yəni buradan canını götürüb gedənlər. Yaxşı, qadınları uşaqların yaparırlar. Mən sadəcə onu öyrənmək istəyirəm ki, doğrudan da bizim bilmədiyimiz müəyyən məsələlər varmı ki, yəni Ermənistanda və ümumiyyətlə, yəni Ermənistan bəlkə də bu müharibə ovqatındadır və yaxud mən demirəm ki, Qarabağdakı o separatçılar bunu edə biləcəklər. Bəlkə də doğrudan da orada bir müharibə hazırlığı və yaxud əhval ruhiyyəsi var ki, hətta qadınlar, uşaqlar da bunlar çıxardıb aparırlar. Yoxsa bu sadəcə elə bilə sıradan bir haldır sizin aləminizdə? Valla mənim müşahidə etdiklərim tək Qarabağ qadın və uşaqlar tərk etmir. Gənclərin tərk etdiyini də müşahidə edirəm internet görüntülərinə inansaq. Yaşlı adamlar da tərk edir. Bunu sırf müharibə ilə əlaqələndirmək doğru olmaz ki, yəni müharibəyə hazırlaşırlar deyə yaşlıları, qadınları, uşaqları bölgədən çıxır. Yox, gənclər də çıxır. Yəni qayıtmaq üçün çıxırlar mı onlar? Yoxsa qayıdacaqlar deyə çıxırlar mı? Onu bilmək istəyirəm ki, yoxsa bir dəfəlik tərk edirəm. Valla mən İnternet görüntülərindən bunu müşahidə edirəm ki, yüklərlə gedirlər. Yüklərlə gedən niyə qayıtsın ki? Sərhəd keçid məntəqəsini yeni açanda elə böyük yüklərlə getmirlər. Hiss olunurdu ki, Ermənistana gedirlər nəsə dava dərman alıb geri qayıtmaq üçün. Amma bu dəfə hiss olunur ki, yəni yükləri çoxdur. Demək ki, sanki Qarabağ tərk edənlərdir bunlar. Tərk edənlər. O ki, qaldı müharibə ehtimalına, yəni Yəni, hansı güclə, hansı resursla bizlə müharibə edə bilərlər? Bu ilə bir də xəbərlər var da, yəni ehtiyatda olanların da təlimləri başlandı. Düzdür, ötən gün o bizdə də oldu, elə bir xəbərlər ki, o həmişə olan xəbər. Bizdə də olur. O həmişə olur, bizdə də olur, Ermənistanda olur. O sanki əzələ nümayişidir ki, güya ki, məğlub durumda deyilir. Amma, yəni, əgər bu Ağdam söhbəti təsdiqini tapmazsa, yəni bizim dediyimiz o xəbəri təsdiqini tapmazsa, əlbəttə, toqquşma ehtimalı artacaq. Bu mənə bir növ 2020-ci yay aylarını xatırladı. O zaman da hamımız artıq görürdük ki, nəsə böyük bir toqquşmaya yaxınlaşırıq və 2020-ci sentyabrında müharibə başladı. Sanki o durumdayıq indi yenə də, o hava var. O ermənilər də o abuqabanı istəyir. Ona görə bəlkə güzəşdə onların anlamında geri addımı hazırlaşır. Amma geri addımı atmasalar, əlbəttə ki, bəli, toqquşma ehtimalı artırır. Burada Ermənistan özünü necə aparacaq və Rusiya özünü necə aparacaq? Bu sualı gəlin biraz araşdıraq. Nəyə görə bu sualı mən gündəmə gətirirəm? Çünki 2-ci Qarabağ müharibəsindən fərqli olaraq bölgədə Rusiyanın hərbi kontingenti var. Biz antiterror əməliyyatına başlasaq, Rusiyada qarşı durma ola bilərmi? Çünki biz bunu istəmirik. Rusiya da bunu istəməməlidir. Əgər Azərbaycanla münasibətləri gərginləşdirmək istəmirsə. Ona görə biz Ruslara xəbərdar etməliyik ki, əgər biz separatçılara qarşı bir əməliyyata başlasalar, onlar kənarda dayansınlar, Xocalı qəsəbəsindəki qərargahdan kənara çıxmasın. Yox, əgər onlar müdaxilə etsələr separatçıların tərəfində, əlbəttə bu Rusiya-Azərbaycan münasibəti avtomatik gərginləşdirəcək və işə Türkiyə də qarışacaq. İndi gəlirik, bu Rusiyanın iki seçimi. Ermənistanın da iki seçimi var. Ermənistanın başnaziri Nikol Paşinyan. Əgər Nikol Paşinyan görsək, Azərbaycan Qarabağ antiterror əməliyyatına başlayır, bizim şərtlər qəbul olunmadığı halda, onun da iki seçimi qalacaq. Ya müdaxilə edəcək, ya da kənardan seyir edəcək. Müdaxilə etsə,
Artıq antiterror əməliyyatı Ermənistanla savaşa çevrilə biləcək və Ermənistan yenə də çox güclü zərbə alacaq və bu zaman artıq biz Qərbi Zəngəzur məsələsində aktuallaşdıra bilərik, ordumuz orada da daxil ola bilər. Əgər müdaxilə etsələr, çünki müdaxilə etsələr artıq sərhəd var, çünki sərhədçilərə atəş açmalı olacaqlar, bu da müharibəyə gətirib çıxar. Yox, əgər məntiqi çatsa Paşinyan kənardan müşahidə etsə, kənarda biz antiterror əməliyyatı bitirəndən sonra əslində Paşinyan özü belə Qarabağ yükündən qurtulacaq. Biz antiterror əməliyyatını bitirəndən sonra ermənilərə müraciət edəcəyik ki, kim istəyir qalsın qanunlarımızla yaşasın, istəməyənlər çıxsınlar, geçsinlər, cinayətkarlar da həbs olunacaq ya da qaçacaqlar. Bu halda Ermənistanla sülh sazişinin imzalanması perspektivi məncə artacaq. Çünki artıq Qarabağ mövzusu onun üçün gündəmdən çıxacaq. Və Ermənistan artıq elə bir maneə qalmayacaq ki, Azərbaycan da sülh sazişini imzalamaz. Amma burada Paşinyana başqa bir problemlə üzləşə bilər ki, radikal qüvvələr 2-ci Qarabağ müharibəsindən sonrakı dönəmdə olduğu kimi ona qarşı bir müddət miting və küçə yürüşlərinə başlaya bilər. Amma yenə də onlar heç nəyə nail olmayacaqlar.